Ağcabədi rayon İcra Hakimiyyəti başçısının növbəti səyyar qəbulu martın 12-sində Mehrablı kəndində olub. Hüquq mühafizə orqanlarının rəhbərləri, rayon İcra Hakimiyyəti başçısının müavinləri, aparatın şöbə müdirləri, aidiyyəti idarə, müəssisə və təşkilatların rəhbərləri, media nümayəndələrinin də iştirakı ilə keçirilən görüş Mehrablı kənd tam orta məktəbində baş tutub. Çıxış edən icra başçısı Rafil Hüseynov sakinləri qarşıdan gələn Novruz bayramı münasibəti ilə təbrik edib, artıq işğal dövründən fərqli olaraq bugün azad olunmuş torpaqlarda da çərşənbə tonqallarının qalandığını və bayram əhval-ruhiyyəsinin ölkəmizin hər yerində hiss olunduğunu qeyd edib. Rayon rəhbəri çıxışı zamanı təsərrüfatla bağlı bir sıra məsələlərə toxunub, xüsusilə pambıqçılığın böyük əhəmiyyətindən danışıb. Sonra qəbul iştirakçılarının müraciətləri dinlənilib. Müraciətlərdə kənddə bankomatın olmaması, tibb məntəqəsi olsa da işçi olmadığına görə fəaliyyətsiz qaldığı, işıq və digər məsələlərlə bağlı problemlər diqqətə çatdırılıb, köməklik göstərilməsi xahiş olunub. Qaldırılan məsələlərin hər birinə aydınlıq gətirilib, müvafiq tapşırıqlar verilib, bəzi məsələlər nəzarətə götürülüb.